görmür sen mi? Sen kurban olma ya Allah. Bu ben bir yer olan falan. Hala oğlumuzun hiç şeyini iş oku. 18 yıl prokuror iş okuyup 18 yıl ay Allah. Ne günah vandan bu sorun. Ne günah yok. Altı vaksiyatını devam edelim. Bizi koymadılar mekemeye. İlice böyle prokuror iş okuyacağım. Bizi koymadılar valideynlerdi. Korktular dediler ya ki ne sen bir hareket ediyorsun. Ne ediyorsun? Allah onların belasını versin. Allah onların belasını versin. Yine de belasını versin. Para gideyim ayvalla kime şikayet edeyim. Bakan yoktu yok. Para gelirik bakmırlar bakan yoktu. Hiç kim bakmır. Bu devlet bir de polisten ibaretti. Ne de açına kurban olup. Ne yedi para gideyim. Adrası o İmran'ı, Dikran'ı, Nazim'ine, Branşı'na saldıkları dedi. Hanım villa kurup. Geçsinler verirler şuna versinler. Uşakların ne günahı var? Biz hakkımızı talep ediyoruz. Biz prezidentimizden haş ediyoruz. Talep ediyoruz. Uşaklar işine yerinden bakılsın. Çok çok yanlış iddialar sürürler. Prokuror neye esasları bilmiyorum. O bu oyun kurma. Kurma bir oyundan, kurma bir senaryoyla bunlara ittihamlar sürdüler ama sübut delil yoktu. Hiçbir sübut delil yoktu. Ama hansı ülkede yaşıyorduk, hansı devlette yaşıyorduk? Bu öz başına memurlar, öz başlarına ne karar verirler? Neyle 9 yıldan 15 yıla ne demekti? Yoldaş prezidentim, biz analar uzak yollardan geliriz. Tökre tökre gelmişiz. Yalvarırım. Ayağımın altına yalvarırım. Valla sen görsen bu yaylığı açıp ayağın altına atarım. Bizim babalarımızı azat ettirin. Yazıktı bu analar, yazıktı o babalar. Günahlar yoktu. Eşit bizim siyasimiz, ey prezidentimiz. Ancak üzümü düz göğüde Allah'ın yerinde size kalın. Memurlar öz başlarında herhangi bir prezident olur. Hiç neyi saymırlar, hiç kimi saymırlar. Özleri özlerine prezident diyeliler. Yalvarırım, yoldaş prezident. Bizim sesimizi yaşadı bu uşaklara bu iş kesilmesin. Günahsızdılar. Günahsızdılar. Talep eliriyorlar nazatlığına. Böyle şey olar. Günahsızlık olar. Allah götürmesin. Götürmez inşallah. Allah götürmesin. Allah götürmesin. Prokuror bugünlerin işindedir. Ay, kızım bizi bırakmadılar. Mekeme şovunun biri de buydu. Güya yığıştırdı, müzakere edildiler. Her yerde de pusta kanada dolar. Ay ümit vermiştiler. Ay ümidiniz Allah kesin. Ay ümidiniz Allah kesin. O şahlar beş üçlerini yığıp hamsını çakıp tökmüştüler ki daha bizi bırakırlar. Allah ümidimizi kessin. Allah balalarımızın başına getirsin. Ümitlenmişdiler onlar haradasa. Ay da bizi bırakırlar dedim. Niye ümitlendiriz dedim. Biz de o ümitle gelmiştik ki. Şahit yok, sübut yok, sübut yok da ortalıkta. Ay ağır cinayetler, ay Sebu Hüseyinov. Birce ona mı gücün çattı? Bir dostu şahidi mehkemeye getiren bilmirsiniz. Bilmirsiniz. Biri süründüre süründüre. İkili yatızdırmıştınız. Bırakın buradan çıksınlar gitsin. Allah size değsin. Günahsız uşakların türmede yatmağı size ne verir? Ne verir onu bize değil. Bize değil biz rahatlanak gidek ki neyse bir meksedi var. Kızım ben okudum deri geçen defa Perviz Heşimli var jurnalist yatıp çıksa kal demekten yorulmuştum. Dedi iddiam aktını ben elimde bayrak elemiştim. Ki bu boş iddiamla bu menasız topik debil iddiamla olabilmez bunlara iş verilsin. O diyenden sonra ki zaten DTK'dan gelir. İddia maktalının hepsi boştu. Ona göre ki DTK'dan gelir. Bu mütrek ağır cinayetlerde Sebuhi kimi seçilmiş şahslar var. Ona verir. Hele mahkeme başlamamışlar. Bize dediler Sebuhi demeli söktardı. Şey bağlandı. Demeli İmenoy seçilmiş müstendikler sifarişli işlere. İmenoy ağır şeyde mahkemede hakimler ve selam narahat olmayın. 18 yıl 20 yıl elinizi kulağınızın dibine koyup iş verilmelidir. Bundan sonra ben rahatlandım ki yoksa onu da buradan gargıya gargıya gezirdim ki ay size ders veren müellimlerin başına bir taş üstün böyle tufoy müstentik olar mı? İndi gördüm yok özlerini yormurmuşlar. Niye yorsunlar? Ağır mahkeme niye yorsun Sebihu müellim? Mahmut Neyif niye yorsun özünü? Nebiyif niye yorsun? Yormuruk özümüzü. İntihası biz ümitlenmiştik ki ay Elin Ağıyev ay Elin Ağıyev ay Elin Ağıyev ben dünem de size müracaat eledim.
Mən sənin qəbuluna gəlmişdim, sən qəbul eləmədin. Endirib aşağı da düşmədiniz. Mən bilirəm zaten. İki ildir görürəm bu devletin məmurları yoxdur. Ona görə sizə müraciət elədim. Ay mənim polislərim, siz bizim balalarısınızmışsınız. Siz məmurların pərdə onu üzdə olanısınız. Ayaq altında qalmayın. Biz anaların ahını götürmüyün. Onlar qoy bizim ahımız onlara çatsın, sizə yox. Allah eşidir bizim anaların səsini. Sizə çatmadı mı? Ah nə eləmiz Allaha yetdi. Ay prezidentim, ay vitse prezidentim. Sana çatmadı mı? Ay oğul sana çatmadı mı? Mən gəldim sənin prezident aparatının qabağında. Oturdum sürüm sürüm. O balalar iki ay daşından ölür saralıb solublar. Ay oğul dustaq kana aşıf daşır. O gün kızım mən aylanda saat altıydı. Elmi açtım şeylerden sizlerden. Ne yaxşı sizler varsınız. Sizler olmasa bu polisler biz analara ehliyallar. Canlı yayımdan çekinirler. Açanda gördüm canlı yayımdan imdad istedik. Gör ne güne kalmış. Ay prezidentim. Kanundan istemirik. Canlı yayımdan istedik bu hakimi. Olmayan kanundan istemirik. Onu da gördük. Yok dinç onu istedik. Açanda gördüm ki yazılıb altın ömrülerini tutakhanada 10 nəfər özünü doğruyublar. Ürəyim yatdı, ya Rəbbim, bilmirəm bunlar hansı neçə nömrəldə yatırlar. Uşaqdı yatıblar, dur sif namazına durublar, yatıblar durguza bilmədim ki, ay Allah, öldüm o iki saat olar durana qədər. Ayda, ay qızım, axır yığmışam, ay Kemal'e sənin başın çıxır. Ta bu yayına, yayla, bu diplomat olursan, hüquq şurası olursan, ay qızım, bana de görün bu gene bizimkilərdir mi? Gördülər mi ümitləri sınıf, elə deyirdilər ki, biz buradan çıxmasaq özümüzü öldürücük. Yəni bunlar da istediği odur. Ay kızım deyende Esmira hala narahat olma. Bunlarınki bir nömrəldir. Ne ter narahat olum. O analarda anadı. O özünü doğrayan balaların analarda anadı. Bəs döysünüz mü ter anaları? Əzdaf çeke manyaksınız mı bilmirəm ay bala? Manyaksınız mı ki analar sürünsün, kışkırsın, nərildəsin, gürüldəsin. Siz de oralardan baxın. Belə ləzzət alın. Pəncərələrdən baxın, ləzzət alın. Türmələr aşan daşan aclıqlarla doludur. Bunlar aclıq eləyib 2 aydır sürünür. Əfqan Sadıq aclıq eləyir 3 aydır sürünür. Nə bilim, Qusqabari də aclıq eləyib bu sürünür. Ay balam, bu acından öldürmək nəyinizə lazımdır? Bir yolluq öldürün də. Ay süründürə süründürə, əzab verə verə öldürmək sizə nə verir? Bana deyin, mən gedim rahatlanım oturum. Zərəl yoxdur, əl çəkməyim, öldürün. Bizi çöldə olar da çərdə öldürün. Və yaxud elə bir dəfəlik öldürün də. Ay bir dəfəlik öldürün. Ay prezidentim. Ay prezidentim. Biz prezidentim. Amerika səbirliklərinin qabağında niyə sürünürük? Ay oğul, ona görə ki, qanunu axtarırıq, qanun tapanmırıq heç yerdə. Sana imdada gəlirik. Bu məmurlar imkan vermir biz sana çataq. Əgər mənim səsim sana çatmırsa, mənim ah naləm sana çatmırsa, ay prezidentim, o kresloda niyə oturursan? Ay oğul, qoy oturmağı bacaran qanun düzəldən bir oğul otursun. Yazdıqsan sənin ailəndə balaların da yazıqdım ay bala. Bir belə aha götürüb getmə anaların ahına ay oğul. Biz sürünməkdən yorulmuşuq. Nə olar? Nə olar ay oğul? Bir xitam verin, hökum verin. İki il yatızdırdınız bəsdir. Halal xoşunuz olmasın. İndi bıraxın aşın bu analar ya yazıqdır. Bu balalar da yazıqdır. Ay buna nə deyirlər? Mən getmişəm Əli Nağıyevin yanında Allah qoysa şeydən nədir DTX-da deyir gözləmişik 3 saat. Dün getmişdiniz? Sıra gün getmiş, iki gün qabaq. Yalvardıq, deyirəm, ay oğul, nə olar? Bunlar kimi qulluq məmurlarının biridir. Deyirəm, nə olar, çatdırın ona ki, biz gəlmişik, analar gəlib. Bu anaları qəbul eləyin. Ay qızım, deyirəm, qəbul eləməsəniz, uzaq yoldan gəl, eləmirsə, məcbur eləmirik, iş ondan da olsun. Onsuz da zaten qabağıma çıxan iki ildə məmur görməmişəm. Qoyun, biz sunkalı gəlmişik, buradan cəhənnəm olaq, tozumuza gedək. Nə deyil, 3 saat bizi gözlədiblər qızım, 3 saat. 3 saatdan sonra bir nə bilim, kakoyunu bud, bəlkə də qoy, çeçək qapçını göndərib, bəlkə kimi göndərib. Sallana-sallana gəldi. Ayana, Əli Nağıyev burada yoxdur. Deyirəm, oğul, bunu 3 saatdan sonra mı deyir, gördünüz Əli Nağıyev kabinetində yoxdur? Deyin, biz rədd olaq gedək yerimizə, yurdumuza. Ya, ayana, bilirsiniz, araşdırıblar. Sizin işiniz daha ağır məhkəmələrdir. Siz burada nə edirsiniz? Dedim, ay bala,
Mən bilirəm, anan elə şey deyil, azdan çoxdan 2 ildə hüququ öyrəndim. Həkimliyi turlandım, hüquq elmindən hazırlaşmışam. Oğul, mənim qabağıma çıxın, bu ağır gün belə iddiam, ağır-ağır cinayətlərə bu yüngül mənasız iddiam. Həmin bu KKB-dən gedib. İndi bana əlin ağıyıb, izah eləsin ki, məni qəbul eləsin. Nə istəyirəm, ay bala, bilmirəm, mən başa düşə bilmirəm, onu deyim, mən gedim rahatlanım. Biz heç nə istəmirik bu məmurlardan. Biz məmurlardan o qat kəsməz, top kəsməz pullarını da istəmirik, villalarını da istəmirik, bağlarını, dövlətlərini də istəmirik. Bizim başa düşürük ki, kim etir, ağ o da qismət olsa, o da sizə qismət olmasın, balalarınıza qismət olmasın. Keçən dəfə də demişəm, ölümləri də ölüm kimi olmasın, onsuz da elə görürəm gedişatdan. Zaten sizlərin vasitəsilə onu da görürük ki, ölümləri də ölüm kimidir. Ay oğul, buna nə deyirlər? Bir çıxın, deyin, yaxşı, qəbul eləyəm, mənəm oradadır. Deyirəm, oğul, buradan gedim, eləcə deyin ki, bu boş iddiam aktı, buradan gedim. Niyə boş iddiam göndərirdin? Heç olmasa dolu göndərirdin. Mənim oğlumun yanına ceyran, şöyle bir tank qoyuydum. Bir patron tapılmış, mən ona yanıram. Bir tankı qoyuydunuz, ondan sonra tutuydunuz, mənim də gözümə soxuydun ki, ala bax bu tank, sənin oğlun Babək Ali Təhsilli Akademiya qutarmış, rəssam Babək Məmmətlinin yanından çıxardım. A qeyrətsizlər, mənim oğlumda olan qeyrətsizdə yoxdur. Xocalı faciəsi günü, 26 fevral günü. Türkiyədə, Ankara şəhəri, ondan danışırdı ki, Azəri rəssamı Babək Məmmədoğlu Xocalı faciəsi günü sərgi keçirib, onun pulunu aparıb o yetim uşaqlara verib. O qeyrətsizdə yoxdur, a qeyrətsizlər, a şərəfsizlər. Bəs döysünüzmü bir belə milləti, bir belə analar, bir belə balaları, bir belə həyat yoldaşlarını öldürmək sizə nə verir? Mən başa düşmürəm, ay qızım, siz bizdən çox gəzirsiniz. Bəlkə bir mənasını biləsiniz, məni də rahatlayın, bu anaları da rahatlayın, ay qızım, biz gedək xarabamızda oturaq, mən bilmirəm, mən üçün dözə bilmirəm, mən ümidlə gəlmişdim, ay prezident, sana ümidlənib gəlmişdim ki, hara getdimsə dedilər, prezidentə çatdırıblar, məlumat veriblər, prezident bunu tapşırıb ki, bu iş həll olunsun, mən o ümidlə gəlmişdim, ay prezidentim, ümidin der bitdiyi yer ölüm andı, son anıdır, niyə ümidimizi bitirirsən bizim, ay oğul, ay bala, ay oğul, ay bala, niyə bitirirsən bu insanların ümidini, niyə sındırırsan bu şəxsiyyət uşaqları, sana nə verir, ay bala, mən başa düşə bilmirəm, ay bitsə prezident, ay bitsə prezident, anasam, nənəsəm, nə verir bu sizə, ay qızım, bir ayağa durun, ayağa durun, bir ayağa durun, bəstirin, vallah millət ayağa qalsa, Qəddafi kimi yerlə yeksan olacaqsınız. Onun bir unitazı Respublikanı satın alardı. Amma gördünüzmü? Gördünüzmü? Əli Qəddafisi də, nə bilim İraqınki də, hamısı yerlə yeksan olundu. Ay bala, Süleymana qalmayan dünya sizə də qalmayacaq. Nə olar, nə olar? Bir şeylə gedin ki, dalınızdan desinlər Allah rəhmət eləsin. Elə yaxşı insan idi ki. Elə yaxşı insan idi ki. Yaxşı gününüz olmasın. Yaxşı gününüz olmasın. Allah sizə versin. Allah sizə versin. Nə oldu mən aparırdım Mahmud Bey'in yanına? Nə oldu ayol? Gəlin, istəməndə qəbul edin. Hə, nə yaxşı olur. Ben deyirdim qəbul edin. Hə, nə yaxşı olur. Nə yaxşı olur. Zaten bəlkə də heç yox idi. Zaten bəlkə də heç yox idi ay bala. Bəlkə heç orada yox idi. Bəlkə heç səbuhu da kreslosunda döydü. Zaten hamısı oyundu, maketlərini qoysalar bəsdir bizim. Mən elə başa düşürəm. Məmurlar otaqlarında yoxdular. Məmurlar kreslolarında yoxdular. Məmurlar Miami-sində, Marvin adalarında, haralardasa istirahətdədilər. Millət yer o gün Sərdar Əlbəyli bir gözəl çıxış qoyub. Deyir, nədir, çoban yatır, süd yuxuda süd gölünün içində üzür. İtlər, şeylər nədir, şeylər qurtlar, itlər bir-birini boğur. Şeylər nədir, sürüyədə qurtlar aşıb, xəbər olan yoxdur. Biz onlardır, ay qızım, o bizi dedi. Mən elə başa düşürəm, elə ya yuxudadılar hamısı süd gölünün içində, ya da hamısı xariclərdə gəzir özləri üçün. Biz elə yalandan divarlara, boş-boş sürünə-sürünə özümüzü öldürə-öldürəm. Amma bunun bir sonu olacaq, bunun bir sonu olacaq da, bunun bir sonu olacaq. Bizim işlerimiz.
Anam.